Yerazlı. Kimisi adım burada çəkmə fake hesablan. Özün sənsə dur vızqırt çıx şöyle. Lilliput köpəy oğlu. Git vızqırt. Bas buradan canımdan bayra. Mənim ağzımı da açdırma xahiş edirəm. Yaxşı. Belə yaxşı eləmişəm. Ədcəb eləmişəm. Zor eləmişəm. Qədir bilməyən kişinin ağzına sıçarlar. Belə qəşəng belə bızqırt eləyərlər. Qəşəng də adamın həyatını yaşayarlar. Zor eləmişəm. Ədcəb eləmişəm. Amma zgim elədilər bilət. Onun yanında olanda qərqəhbə olar ancaq. Bızqırdın gedin işinizlə məşğul olun da bilək. Hadi başımı xarab elədilər. Yaxşı ki, bunların yanında pox yiyib bir dəfə bir söz demişəm anamın canı. Bu da zayıbala elədilər məni. Bu ne çəncidir, bu ne çəncidir, bu ne özləri elə bil ki, birindən danışıb, birindən də yapışıb. Mənim həyatım gündəmdir, mən burada bilirsiniz. Vallahi heç istəsəm heç kəsi göstərmərəm, heç kəsə demərəm. Heç bir poxumu da yiyə bilmərsiniz. Bəziləri kimi baş barmağını göstərərəm, vso. Ölürəm, yox həyatda. Diyam, çok sağ ol. Dəlləmal sən sənə, bədəm.